İnternette gittik, çarban yanıp küledim. Sentyabr. Yarım keşti, geldi, çarban yanıp küledim. Yani, bu çıkardım. Ne bundan bir yani, bela çıkarsın, yani bu düşünmenin hiçbir varlığı. Onu ben diyebilirim, bu Allah. Allah cezanı verir. Allah razı olsun. Allah razı olsun. Allah'ın milletin köpeği olacak. Yukarıda Allah başında prezidentimizin milletimizi seçmişik. Prezidentimizi seçmişik. Deyirler ki yangın söndürenler de yani belə deyək də gec gələn var. Onlar da yangın söndürənlər. Yangında şəxsən mən olmuşam. Yangında. Yangın maşınları gəldi. Heç bir yangın söndürən heç bir şey istəmir. Şlanglar kurulmamışdı, yanlı kran açılmamışdı, şlangın biri hətta cırıq çıxdı, güldü də camanat. O boyda ticaret mərkəzi yandı, külə döndü, heç bir şey. Yalana deyirlər ki, camanat qabağını bağlayıb, heç kəs bağlamamışdı, hamı yol vermişdi. Camanatı qabağını polislər kəsmişdi, maşınlarda su yox idi. Millet hamısı qalmışdı çöllərdə, gözümüz baxa-baxa mallarımız külə döndü. Bu kişidə nə günah var ki? Heç bir günahı yoxdur, prezidentdən köməklik gözləyirik. Bize kömək etsinlər. Biz o Biz o gün çörəyimizi yedik. Biz o gün çörəyimizi yedik.